Bugün ölkəmizdə həyata keçirilən sosial-iqtisadi layihələrin tərkib hissələrindən biri də yeni istirahət güşələrinin, park və xiyabanların yaradılmasıdır. Bu məsələyə Sumqayıtda da xüsusi diqqətlə yanaşılır. Dənizkənarı bulvar öz gözəlliyi ilə göz oxşuyur. Bu kompleksdəki şərait sübut edir ki, Azərbaycan dövləti vətəndaşların istirahətlərini mənalı təşkil etmək, asudə vaxtlarını səmərəli keçirmək üçün bütün zəruri addımları atır. Xəzərin sahilindəki bu kompleks Sumqayıt şəhərinin simasının daha da gözəlləşdirilməsi baxımından da olduqca əhəmiyyətlidir. Bu cür layihələrin icrası bir daha sübut edir ki, Sumqayıtın abadlaşdırılması istiqamətində görülən işlər davamlıdır, onlar yüksək keyfiyyətlə və vaxtında yerinə yetirilir. Bir sözlə, müasir üslubda, orijinal dizaynda yaradılan həmin istirahət məkanı Sumqayıtın görməli yerlərinə daha bir ünvanın da əlavə edilməsi deməkdir. Bulvarın ərazisi daha bir kilometr artırılır. Hal-hazırda gördüyünüz ərazidə Sumqayıt bulvarının demək olar ki, davamı əlavə olaraq yeni bir layihə ilə modern üslubda artırılır. Ümumi uzunluğu 1 kilometr, eni müəyyən yerlərdə 400, 300, 250 metr olmaq formatında. Bulvarın yeni ərazisinin mərkəzi hissəsində təmtaraqlı, modern üslubda tam şəkildə maraqlı formatlı bir fəvvarə kompozisiya var və ümumi planlaşmada baxanda göz elips reliflərin bir-birindən vəhdətinin təşkil edəcək xətlər əsasında inşa olunacaq döşəmə bütövlükdə yəni ümumiyyətlə memarlıq və şəhərsalmada yeni bir stildir. Məhz biz o stili burada ilk dəfə olaraq Azərbaycanda biz memarlıqda bulvarda tətbiq edəcəyik. Bu bulvarın üstünlüyü də biri ondan ibarətdir ki, burada relyef, pilləvari, dənizə baxış birbaşa bulvarda gəzə-gəzə deyil. Bulvarın gəzintisindən əlavə xüsusi modern formatlı pillələrlə 2 metrə 70 santimetr hündürlüyünə qalxıb dənizin özünə bir panoramla digər rakustan baxış olacaq. Və həmin ərazidə də yay vaxtında çimərlikdən istifadə edilən insanların xidmətinə veriləcəkdir. Və orada da xüsusi otaqlar ki var, 300-ə də xüsusi otaqlar tam şəraitdə şərait yaradılıb ki, deyərdim ki, açıq məkan 8 ulduzlu istirahat kompleksi buna adı vermək olar. Bu da memarlıqda bir yenilikdir. Bu Sumqayıt şəhərinin 70 illiyidir. Məhz 70 illikdə Sumqayıta yeni bir töhfə də var, bir hədiyyə də var. Məhz belə bir bulvarın Sumqayıtın 70 illiyində insanlarımıza, şəhərə gələn qonaqlarımıza Sumqayıt adından təqdim olunması da çox gözəl və sevindirici haldır. Biz 4-5 ay müddətində artıq bu bulvarın istismara tam təhvil verilməsi planlaşdırılmışdır. Burada sakinlər üçün rahat şərait yaradılacaq. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.